Damla Neşriyatı, 2. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 38, sual 2. Bu sualımız rəqəm şəkil əlaqələri bölməsinə aiddir. Bizə bir cədvəl təqdim olunmuşdur və cədvəlimizə nəzər yetirsək görərik ki, cədvəlin hər bir pilləsində, yəni xanasında müəyyən bir ədəd verilmişdir. Cədvəlimizdəki sualı tapmaq üçün cədvələ aşağıdan yuxarıya doğru, yəni bu istiqamətdə baxmalıyıq. Gördüyümüz kimi cədvəlin aşağısında 4 xana mövcuddur və hər bir xanada müəyyən ədəd verilmişdir. Biz yanaşı işlənən xanadakı ədədlərə toplananlar kimi baxsaq, yəni 2 üstə gəl 3 şəklində baxsaq, 2 üstə gəl 3 bərabərdir 5-ə. Gördüyümüz kimi bu xanaların kəsişməsində onların cəmi, yəni 5 ədədi yazılıb. Eyni istiqamətdə 3 üstə gəl 2 ədədi, 3 üstə gəl 2 bərabərdir 5. Və bu xanaların kəsişməsində 5 ədədi var. Davam edirik. 2 üstə gəl 1 bərabərdir 3-ə. Və bu 2 xananın kəsişməsində 3 ədədi var. Bu istiqamətdə cədvəlimizə davam edək. Yenə də yanaşı işlənən xanalardakı ədədlərin cəmini tapaq. 5 üstə gəl 5. 5 üstə gəl 5 bərabərdir 10. Görürük ki, kəsişmədə 10 ədədi var. 5 üstə gəl 3. 5 üstə gəl 3 bərabərdir 8. Bu iki xananın kəsişməsində 8 ədədi var. Və nəhayət biz sualı tapmaq üçün 10 üstə gəl 8 cəmini tapmalıyıq. 10 üstə gəl 8 bərabərdir 18-ə. Deməli, sual bərabərdir 18-ə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.